Kanalımdan herkese salam. Kızlar, mən bugün sizler için çok güzel bir paylaşım etmək istəyirəm. Demek yağlarımla bağlı artık bir neçə videolar çekmişim. Topluluq halda da çekmişim ve artık topluluq halda çektikten sonra dedim ki, size ayrı ayrılıqda yağlarımı da bir-bir çekip size göstereceğim ve onların bizim üzümüz için ne kadar faydalı olduğunu danışacağım. Demek avokado yağı, birinci avokado yağı ile başladım. O videonda ve yağlarımı karıştırdığım videonda bu videonun altına linkini atacağım. Baxmaq isteyenler girip bakabilir. Bugün ben size şirin badam yağı hakkında danışmak istedim. Bu cür tuturam ki, yaxından, yəni kim almaq istəsə şəklini çəkib ala bilər. Demək, badam yağı. İlk öncə onu deyim ki, digər videolarda da demişəm, bu videoda da demək istəyirəm ki, yağlar firmalara görə dəyişir. Yəni, badam yağını bir neçə fərqli firma şəklində ala bilərsiniz. Yəni, korobkası da ayrı ola bilər, qiyməti də ayrı ola bilər. Tərkibləri eynidir, yəni içi eynidir, sadəcə korobkaları və firmaları ayrıdır. Firmada ayrı olduğu üçün qiymətlər də çox fərqli olur. Yəni, bir firmadan, misal üçün, ala bilərsiniz 1 manata, digər firmadan 2 manata ala bilərsiniz. Ona görə aldığınız zaman heç bir narahatçılığa əsas yoxdur, yəni tərkibi eynidir. Amma bunun qiyməti demək 1-2 manat arasında dəyişir. Mən alan zaman, yəni badam yağı dedim, bunu aldım. Aptekdən almışam. Sizə də məsləhət görərdim ki, aptekdən alasınız. Və ona görə də əsas odur ki, tərkibləri eynidir. Firmalar fərqli olsa da. Qiymətləri də çox münasibdir. Çox ucuzdur. Yəni, bu cür münasib qiymətə görə bizim yüzümüzə verdiyi xeyir, effekt həqiqətən də çox möcüzəvidir, çox gözəldir. Demək, ümumiyyətlə, İlk növbədə onu deyim ki, üz üçün yağlar çox önəmlidir. Yəni, üz yağ tərəfindən, yağlar tərəfindən qidalandığı zaman çox gözəl olur, çox parlaq olur, ışıl-ışıl olur, çox nəmli, təravətli, daha canlı görsənir. Demək, quru dərilər üçün yağlar çox önəmlidir və bir nöqtə haqqında bir məlumat bir şey haqqında danışmaq istəyirəm ki, ümumiyyətlə, yağlı dərilər düşünür ki, əgər üzümüz yağlıdırsa, yəni artıq onu nəmləndirməyə ehtiyac yoxdur. Bu tamamilə səhv bir məlumatdır. Ümumiyyətlə, quru dərilər kimi yağlı dərilərin də qidalanmağa, nəmlənməyə ehtiyacı var. Ona görə yağlı dərisi olan xanımlar, üzünüzü nəmləndirməkdən, qidalandırmaqdan çəkinmirsiniz. Mütləq bir şəkildə hər gün nəmləndirici kremdən, yağlardan, kremlərdən istifadə edirsiniz. Demək, badam yağı ilk növbədə quru dərilər üçün çox möhtəşəm bir yağdır. Üzünüzü çox gözəl nəmləndirir, çox gözəl qidalandırır. İnanılmaz faydaları vardır. Üzümüzü çox gözəl yumşaldır, yumşaq edir. Üzümüzü təmizləyir, ləkələrimizi təmizləyir. Demək, badam yağı göz altında olan şişlikləri və qaralıqları aradan götürür, üzümüzü tərtəmiz edir, parlaq edir və kipriklərimizin, eləcə də qaşlarımızın daha tez uzanmasına, daha tez qalınlamasına kömək edir. Burada bir nüansı toxunmaq istəyirəm ki, kiprik və qaş deyilən zaman, uzanma deyilən zaman ağlınıza o gəlməsin ki, əgər kipriklərimizi və qaşlarımızı uzadırsa, üzümüzdə də tüklənmə yaradır. Xeyr, bu bir möcüzədir ki, yaratmır. Vazelin kimi və digər yağlar kimi badam yağı da qaşlara necə gözəl təsir etsə də, kiprikləri uzatsa da, qalınlaşdırsa da, üzdə tüklərin çıxmağına kömək etmir. Və epilyasiyadan sonra mütləq bir şəkildə yağlardan istifadə olunmalıdır. Əlinizin altında olan istənilən yağdan istifadə edə bilərsiniz. Çünki epilyasiya zamanı üzümüzdə xırda minicik tüklər qalır və o tüklər təbii ki tökülür. O tüklərin daha tez tökülməsini tezləşdirmək istəyirsinizsə, mütləq bir şəkildə epilyasiyadan sonra bir həftə düzənli şəkildə hər gün üzünüzə yağ çəkirsiniz. Və özünüz də effekti görəcəksiniz. Yağlar üzü çox möhtəşəm edir, çox gözəl edir. Eyni zamanda da badam yağı. Demək, badam yağı makyaj təmizləmək üçün çox gözəl bir
Təmizləyicidir. Eləcə də günəşdən üzünüzün qorunmasına kömək edir. Yəni günəşli günlərdə çölə çıxsaz, sadəcə badam yağını çəkərək rahat bir şəkildə çıxa bilərsiniz. Dırnaqların və saçların daha gözəl, canlı görünməsinə, daha tez uzanmasına, misal üçün dırnaqların qırılmamasına, saçlarınızın qırılıb yıpranmamasına kömək edir. Dırnaqlar istifadəsi üçün gecə yatmazdan öncə gözəl bir şəkildə açırsınız, əlinizə biraz tökürsünüz. Tökdükdən sonra əlinizi və dırnaqlarınızı bu cür hərəkətlərlə masaj edirsiniz və yatırsınız. Düzənli şəkildə istifadə etsəz, özünüz də nəticəsini görəcəksiniz. Saç üçün istifadəsi isə, saçınızda yıpranma yoxdursa, sadəcə problem tökülmədirsə və nazikliksə, demək yağı əlinizə tökürsünüz. Saçınızın hər bir tərəfini, yəni diblərini masaj etməyə başlayırsınız. Yıpranmış saçlarınız varsa, quru saçlarınız varsa isə, demək, badam yağını saç başınızın hər tərəfinə, yəni saçınızın diblərinə, ucuna, hər tərəfinə masaj şəklində edirsiniz və 1-2 saatdan sonra gedib rahat bir şəkildə yuya bilərsiniz. Üz üçün isə təmiz yuyulmuş üzə maskadan sonra, makyajı sildikdən sonra, çimdikdən yuyunduqdan sonra təmiz üzünüzə gözəl bir şəkildə dairəvi hərəkətlərlə masaj edərək üzünüzə çəkə bilərsiniz. Belə, inşallah ki, sizə faydalı bir paylaşım olar. Çox önəmli, çox dəyərli, həqiqətən də çox effektli bir yağdır. Qiymətinin çox ucuz olmağına baxmayaraq nəticəsi çox gözəldir. Özünüz də edin və inşallah ki, siz də xeyrini görərsiniz. Və bir daha göstərim. Belə. İnşallah növbəti videolarımda digər yağlar haqqında da sizə məlumat verəcəm. Bu yağın qiyməti 1-2 manat aralığında olmalıdır. Hər bir aptekdən də rahat bir şəkildə tapa bilərsiniz. Amma almamışdan öncə təbii ki, acı, yəni bu yağlar iki cür olur. Acı badam yağı, şirin badam yağı. Siz alan zaman satıcıdan şirin badam yağı soruşub, yəni şirin badam yağını alırsınız. Bugünlük bu qədər. İnşallah video sizin xoşunuza gələr. Əgər xoşunuza gəlsə, like atmağı unutmursunuz. Kanalıma abunə olursunuz. Abunə olmayanlar varsa, siz də abunə olursunuz və orada balaca zil, minici zil düyməsi var. Onu aktiv edirsiniz ki, mən yeni paylaşımlar edən zaman ilk olaraq siz xəbərdar olasınız. İnşallah bəyənərsiniz. Növbəti baxım videomda görüşərik. Hələlik.